1-ci Qarabağ müharibəsində Füzulinin Kürd Mahmudlu kəndində etkin düşən və Meydənin qalıqları 30 il sonra xocavand daşkarlanan Təhsin Haciyevin nəşi Salyan rayonunun Qarabağlı kəndinə gətirilib. Şəhid doğulduğu evdə vida mərasimi keçirilib. İtkin düşən Cahid Şəfaoğlu Nağıyevin və Cahangir Məmmoğlu Xələfovun nəşləri də 30-cu sonra Xocavənd rayonunun Edilli kəndində tapılaraq ailəsinə təhvil verilib. Şahidlərlə doğulduqları evdə veda mərasimi keçirilib. Şahid Cahid Nağıyevin cənazəsi dəfn olunması üçün Füzuli rayonuna aparılır. Cahangir Xələfov Şüvəlan qəbristanlığında torpağa tapşırılacaq. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Onların ruhları önündə baş əyirik və əlbəttə ki bu torpağı vətən edən onların həmin torpaqlara tökülən qanları oldu